Bakı şəhəri Nizami rayonunda yerləşən dönərxanalardan birində dav olub. 26 yaşlı İlham Sultanəliyevin başqa bir şəxslə mübahisəsi düşüb. Dönərxanada kuryer işləyən 28 yaşlı Səbuhi Səfərov tərəfləri sakitləşdirmək üçün araya girib. Bu zaman Sultanəliyevin əlindəki bıçağın zərbəsinə tuş gəlib. Ayaq nahiyəsindən xəsarət alan Səbuhi Səfərov qan itirmədən dünyasını dəyişib. İlham Sultanəliyev saxlanılıb, faktla bağlı cinayət işi başlanılıb.